Bu müharibənin bu şəhidin balasına bir 10 kvadrat, 20 kvadrat yer verin, o da getsin orada çörəyin qazansın da. Əgər pensiyana qaldıramsa bunu eləyin. Fikir verir, məmurların hansının balası acdır? Hansı millət vəkilinin balası acdır? Mənim üçün o müharibədə qılsatını itirmiş əsl döyüşçü 125 deputatın hamısından yuxarıda dayanır. Deputatın maaşına bax, ayıb deyil. 2000-2000-dən artıq maaş özlərinə təyin edilir, amma iki ayağını itirmiş adama 100 manat, 90 manat pensiya verir, birinci qrup əlinə. Bu Allahsızlıqdır. Adam kişi olaraq bunu qaldırar. Parlamenti qaldırın, deyin də bunu. Niyə demirsiniz? Camaatın balası gedir, canını verir, şəhid olur. Sən onun qan pulunu vermirsən. İki qolunu, qılçasını verib gəlir, sən ona 100 manat pensiya verirsən ki, get yaşa. Bu vicdansızlıqdır, bu Allahsızlıqdır.